Azərbaycan ordusunun sağlığında əfsanələşmiş zabitlərindən biri idi Babək Mətləboğlu Səmidli. Nəinki şanlı zəfər gününə, qələbədən sonra azad edilmiş torpaqlarımızda aparılacaq quruculuq işlərinə də şahid olmağı vətənə uzun illərdir davam edən xidməti ilə haqq etmişdi. Təəssüf ki, xain düşmənin namərkəsinə quraşdırdığı mina buna imkan vermədi. Babək Səmidli 1974-cü ildə Göyçay şəhərində anadan olub. Türkiyədə hərbi ali təhsil aldıqdan sonra Azərbaycan ordusunda xidmət etməyə başlayıb. 2016-cı ilin aprel döyüşlərində yaralanıb, sentyabrın 24-də başlayan vətən müharibəsində isə böyük şücaəti ilə yaddaşlarda qalıb. Talış kəndinə üç rəngli bayrağımızı sancan Babək Səmidli daim atəş altında olub. Əskərləri ilə birgə iki dəfə düşmən mühasirəsinə düşsə də sağ çıxa bilib. Tək başına 39 nəfər yaralı əskərimizi xidməti avtomobili ilə döyüş ərazisindən çıxarıb. Suqovuşanı azad edən kimi təhlükəli olsa da avtomobillə mühəndisləri həmin əraziyə apararaq rayonlara su verilişini bərpa edib. Onun əskərlər qarşısında çıxışı zamanı səsləndirdiyi üç arzusu hamıda döyüşmək üçün böyük ruh yüksəkliyi yaradıb. O, döyüşə gedən əskərlərin şərəfli yolda olduqlarını, onlara ya qalib, ya şəhid, ya da qazi olmağı tövsiyə edirdi. Bir canımız mı var? Allah nə yazıbsa, o da olacaq. Şərəfli yolu seçin, doğru yolu seçin, bu üçündən biri gəlsin başımıza. Ya qalib olaq, ya qazi olaq, ya şəhid olaq. Başqa bir seçim heç bir Azərbaycan əskərində ola bilməz. Cəsur Polkovnik 28 ildən sonra Cəbrayılda ilk dəfə azan səsini ucaldan zabit kimi tarixə düşdü. Polkovnikin uşaqlıq və gənclik illəri 1-ci Qarabağ müharibəsi dövrünə düşmüşdü. O, atası və əmisi kimi həkim olmaq istəyirdi. Lakin vətənpərvərliyi ilə həmişə seçilən şagirdlərdən olan Babək Səmidli, orta məktəbin yuxarı sinifində oxuyarkən ermənilər tərəfindən torpaqlarımızın işğal edilməsi xəbərini eşidir, çox məyus olur. Onun hərbi ali təhsil almasında və peşəkar zabit kimi yetişməsində Ulu Öndər Heydər Əliyevin xidmətləri olub. Mərhum Prezident Heydər Əliyev 1994-cü ildə Türkiyədə rəsmi səfərdə olarkən Quru Qoşunları Məktəbində oxumaq üçün Azərbaycandan qardaş ölkəyə göndərdiyi kursantlarla görüşüb. Babək Səmidli, Ali Başkomandan Heydər Əliyevin qarşısına çıxış edərək, Azərbaycandan olan bəzi kursantların əskər kimi Qarabağdan döyüşdən gəldiklərini, onların buradakı təhsillə bağlı sərt nizam-intizama uyğunlaşmasında problem olduğunu bildirib, imtahanları verə bilmədiklərinə görə məktəbdən xaric edilən kursant yoldaşlarına kömək edilməsini xahiş edib. Ali Başkomandan Heydər Əliyev, Babək Səmidlini dinləyəndən sonra Türkiyənin prezidenti Süleyman Dəmirələ üzünü tutaraq, bura göndərilən bütün kursantların hərbi məktəbi bitirməsinin bizim ölkəmiz üçün çox vacib olduğunu, Azərbaycanda müharibə getdiyini, zabitlərə böyük ehtiyac olduğunu onun nəzərinə çatdırıb və imtahanı verə bilmədiyi üçün qovulan kursantların yenidən öyrədilməsini xahiş edib. Atası Mətləb Səmidli deyir ki, oğlu özünün arzuladığı kimi həm qazi, həm qalib, həm də şəhid olub. Qeyd edək ki, 1-ci hərbi korpus komandirinin müavini Polkovnik Babək Səmidli noyabrın 23-də Suqovşan qəsəbəsi ərazisində şəhid olan əskərlərimizin meyitlərinin tapılaraq ailələrinə təhvil verilməsi prosesi zamanı minaya düşərək şəhid olub və Göyçayın şəhidləri xiyabanında dəfn olunub. Ölümündən sonra Zəfər ordeni və Vətən uğrunda medalı ilə təltif olunub. Allah rəhmət eləsin.